Xərçəng bütün dünyada ürək damar xəstəliklərindən sonra ən çox ölümə səbəb olan xəstəlikdir. Üstəlik bu xəstəlik günü-gündən cavanlaşır. Xərçəngin qarşısının alınması üçün düzgün həyat tərzi çox vacibdir. Bu sözləri STV Xəbərin qonağı olan onkoloq Rəna Niftəliyeva deyib. Xərçəngdən qorunmaq, onun qarşısını almaq, hətta ondan tam sağalmaq da mümkündür. Bu qorunmağın yolları bilmək üçün insanlar maarifləndirilməlidir. Xərçəngi əmələ gətirən səbəbləri bilməlidirlər və onların qarşısını almalıdırlar. Və xərçəngin əmələ gətirən səbəblərin ən başlıcası siqaretdir, tütün məhsullarından istifadə etməkdir. İkinci yerdə düzgün qidalanmamaq durur, yəni balanslı qidalanmamaq, karbohidratlardan və yaxud da ət məhsullarından, hazır paketlənmiş, tüstüyə verilmiş ət məhsullarından, kolbasa sosislərdən çox istifadə, fast foodlardan çox istifadədir. Eyni zamanda meyvə tərəvəzdən az istifadəsi. Həddən artıq qida qəbul edərək piylənmə özü xərçəng xəstəliyinin yaranmasına səbəb ola bilir. Digər səbəblər xərçəngin əmələ gəlməsi. Az faizlə infeksiyalar burada rol oynayır, papilloma virus infeksiyası, HIV infeksiyası və s. Həmçinin onkoloq qadınlarda rast gəlinən yumurtalı xərçənginin də simptomlarından danışıb. Yumurtalı xərçəngi qadınlar arasında hər yaşda rast gəlinən bir şişdir. Bədxəstəli törəmədir. Yumurtalı xərçəngi yaş artdıqca daha çox rast gəlinir. Yumurtalıqlar qarın boşluğunda, çanaqda yerləşdiyinə görə onların əlamət verməsi biraz gec özünü büruzə verirlər. Ən çox verdikləri qarının aşağı hissəsində ağrı, bəzən isə müayinələr nəticəsində qarının həcminin böyüməsi, qarına mayenin toplanması kimi özünü göstərir. Çünki onlar ən çox metastazı yaxındakı orqanlara verirlər və qarın boşluğuna mayenin toplanmasına səbəb olurlar. Mayenə ən çox ultrasəs mayenəsi vasitəsilə, magnet rezonans tomografiya, kompüter tomografiya vasitəsilə bu şişlər aşkarlanır və onlara diaqnoz qoyulur. Həkim ətraf mühitin, yəni ekoloji faktorların bu xəstəliyə az təsir etdiyini və düzgün qidalanma sağlam yaşamla yanaşı müayinələrdən keçməyində vacibliyini vurğulayıb.